Azərbaycan Respublikasının xalq artisti Bilal Əliyev kimdir? Onu daha yaxından tanıyaq. Məlumatı keçməzdən öncə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək məlumata. Bilal Şaşır oğlu Əliyev 18 noyabr 1959-cu ildə Salyan rayonunun Kür Qaraqaşlı kəndində anadan olub. Bilal Şaşır oğlu Əliyev 1982-ci ildə Cənan Allah nə musiqi texnikumunun xonandа fakültəsinə daxil olmuş, 86-cı ildə texnikumu müvəffəqiyyətlə bitirmişdir. Əmək fəaliyyətinə həmin ildən Behbudov adına Azərbaycan Dövlət Mahnı Teatrında vokalçı vəzifəsi ilə başlamışdır. 90-cı ildən 93-cü ilədək Tərəqqi Mühəndis Kompüter Mərkəzində İkinci studiyasında vokalçı vəzifəsində çalışıb. 93-cü ildən Behbudov adına Azərbaycan Dövlət Mahnı Teatrında Vokalçı kimi fəaliyyət göstərib. 2000-ci ilin oktyabr ayında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Əməkdar Artist fəxri adına layiq görülüb. Vüsal Əliyev Azərbaycan Respublikası Prezidentinin 28 oktyabr 2000-ci il tarixli fərmanı ilə Azərbaycan mədəniyyətinin inkişafındakı xidmətlərinə görə Əməkdar Artist, 2009-cu ildə isə Xalq Artisti fəxri adına layiq görülüb.